Bugün azan barəsində danışacağam. Azan ərəb sözüdür, mənası bildirmək, agah etmək deməkdir. Quranda da bu mənada işlədilmişdir. Azan deyən kəsə müəzzin deyilir. Müsəlmanların arasında sünnə və adət belədir ki, müəzzin məsciddə hündür bir yerə çıxır və azan oxuyur. Müsəlmanlar da azanı eşitcək namaz vaxtının daxil olduğundan xəbərdar olurlar. Adətən məscidin minarələrindən azan deyirdilər. Hal-hazırda adi insan səsi ilə ətrafa azanı çatdırmaq mümkün olmadığı üçün səs gücləndiricilərdən istifadə olunur. Digər tərəfdən namaza başlamamışdan öncə azan və iqamə demək də təkid olunan müstəhəbdir. Azanın müsəlmanlar arasında digər funksiyaları da var. Məsələn, mühüm və ya xüsusi bir hadisə baş verərkən müsəlmanlar arasında azan verilirdi və cəmaat məscidə toplaşırdı. Habelə, tanınmış bir şəxs vəfat etdikdə, yaxud məhkəmə prosesi və ya yanğın baş verdikdə azan deyilirdi və bununla cəmaat xəbərdar edilirdi. Bundan əlavə, körpə doğulduqda da onun sağ qulağına azan, sol qulağına da iqamı oxumaq müstəhəbdir. Çünki Peyğəmbərimiz nəvələri Həsən və Hüseyn doğulduqda belə etmişdir. Tədricən də bu əməl sünnə halını almışdır. Rəvayətlərə əsasən, azan hicrətin ikinci ilində. Qiblə Beytülmüqəddəsdən Kəbəyə doğru dəyişdirildikdən sonra şəri hökm statusu aldı. Əhl-i Beyt davamçılarının mənbələrinə əsasən Peyğəmbər salavatullah azanın formasını vəhy yolu ilə əldə etmişdir. Sonra Peyğəmbərimizin göstərişi ilə azan Bilala öyrədildi və Bilal azan dedi. Əhl-i sünnəyə gəlincə, bəziləri azanın vəhy yolu ilə gəldiyinə qayıl olsalar da, bir sıra mənbələrinə əsasən bu vəhy yolu ilə yox, müşavirə yolu ilə ərsəyə gəlmişdir. Yəni, müsəlmanlar namaza çağırış üçün vasitə barədə diskussiya aparırdılar. Yəni, nə etmək olar? Odmu yandıraq, şeypurmu çalaq? Ömər ibn Xəttab isə dedi ki, gəlin bir nəfərə tapşıraq, cəmaatı namaza çağırsın. Bununla da Peyğəmbər bu işi Bilala tapşırdı. Əhl-i sünnənin digər nəzəri də odur ki, Abdullah ibn Zeyd adlı kəs azanı yuxuda görmüş, Peyğəmbər bu yuxunu haqq saymış, sonra onun zikirlərini Bilala öyrətmişdir. Lakin Əhl-i Beyt tərəfdarları bununla razı deyirlər. Azanın mənbəsinin vəhidən qaynaqlandığının tərəfdarıdırlar. İmamiyyə fikrinə əsasən azan belədir. 4 dəfə Allahu Əkbar, yəni Allah bütün vəsiflərdən böyüdür. 2 dəfə Əşhədu ən lə iləhə illəllah, yəni şəhadət verirəm ki, Allahdan başqa məbud yoxdur. 2 dəfə Əşhədu ənnə Muhammədən Rasulullah sallallahu aleyhi və əlihi və səlləm, yəni şəhadət verirəm ki, Məhəmməd salavatullah Allahın rəsuludur. Daha sonra 2 dəfə Hayyə aləssaləh, yəni namaza tələsin, 2 dəfə Hayyə aləlfələh, yəni qurtuluşa tələsin, 2 dəfə Hayyə alə xayril aməl, yəni xeyirli əmələ tələsin, 2 dəfə Allahu Əkbar və 2 dəfə də Lə iləhə illallah. Azanda Əşhədu ənnə Aliyyən Vəliyullah, yəni şəhadət verirəm ki, Əli Allahın vəlisidir ifadəsinə gəlincə, İmamiyyənin fikri və hədis mənbələrinə əsasən bu ifadə azanın tərkib hissəsi deyil. Böyük təqlid müştəhidləri deyib ki, qürbət qəsdi ilə və onu azanın tərkib hissəsi hesab etməyərək demək, müstəhəb ya da caizdir. Sünnilərlə şiələr arasında azanın tərkib hissəsi barəsində bəzi fikir ayrılıqları vardır. Məsələn, Əhl-i Beyt ardıcılları Hayyə alə xayril aməl ifadəsini azanın tərkib hissəsi bilirlər və qeyd edirlər ki, bu ifadə Peyğəmbərin zamanında, habelə Əbu Bəkirin xilafət dövründə və Ömərin də xəlifəliyinin ilk dövrlərində azanda deyilmişdir. Lakin sonra ikinci xəlifə hesab etdi ki, azanda xeyir əmələ tələsin ifadəsi insanlar arasında süslü yaradıb onları cihada getməkdən saxlayar. Ona görə də bu səbəbdən azandan bu ifadənin çıxarılmasını əmr etdi. Əhl-i sünnənin sübh namazında Hayyə alə xayril aməl ifadəsinin yerinə As-salatu xayrun minən nəum ifadəsi də işlədilir.
Yəni, namaz yuxudan xeyirlidir. Nəql olunan mətnlərə görə bu ifadənin Peyğəmbər Salavatullah tərəfindən deyilib-deyilməməsi ixtilaflı məsələdir. Əhl-i Beyt tərəfdarlarının fikrinə əsasən isə bu məsələ qəbul edilmir və azanda deyilmir. Əhl-i sünnənin 4 məzhəbində azanın sonunda Lə iləhə illallah bir dəfə deyilir. Azan və iqamə demək vacib gündəlik namazlar üçündür. Digər vacib namazlar üçün isə 3 dəfə əs-saləh deyilir. Zamanla azanın ərəbcə yox, başqa dillərdə deyilməsi təklifi ara sıra müzakirə olunub. İmamiyyə və Həmbəli məzhəbinə əsasən azan ərəbcə deyilməlidir. Azan barədə digər hökmlər də vardır ki, onlara toxunmuram.